Salam olsun hər kəsə. Bu inkubatorlar Sumqayıta gedəcəyəm. Müasir sisteminə yığmışam. Bunu istənilən yumurta gedir. Qaz, ördəkdir, toyuqdur, hündüşkadır. Liboy bir yumurta da, istəsən dəvə quşu yumurtası belə qoy. Bu çıxış aparatını da ağsaqqal adamdır. Dedi çıxış aparatını ayrı yığ. Bu çıxış aparatıdır. Bu da inkubatorun özüdür da. Elə bunu istəsən yumurta 3 gündən, 4 gündən bir yığa bilərsən. Çıxana 3 gün qalmış adladırsan vadinoya. Yumurta yaxşı olsa elə olur ki, mən özümə işlətdiyim inkubatorlar kimi yığmışam. Yumurta yaxşı olanda elə olub ki, 100% də çıxış verir. Heç olmasa 90-95% çıxış verir. Fərqli üsulla yığmışam, almaq istəyən gəlib yerində baxar. Burada davam video çəkmirəm. Başqa sistemlə yığıram mən bu yığdığım inkubatorları.